Azərbaycanın işğal olunmuş ərazilərində keçirilmiş qondarma seçkilər beynəlxalq ictimaiyyət tərəfindən bir mənalı olaraq rədd edib və ölkəmizin suverenliyi və ərazi bütövlüyünə dəstək ifadə edilib. Müxtəlif ölkələr və beynəlxalq təşkilatlar tərəfindən verilmiş bəyanatların sayı bu dəfə daha da artdı. Ölkələrin və beynəlxalq təşkilatların mövqeyi açıq bəyanat formasında ifadə edildi. Türkiyədən tutmuş uzaq Kanada və Avstraliyaya qədər, Türk Şurasından tutmuş NATO-ya qədər dünya ictimaiyyətinin rəyi yekdildir. Beynəlxalq təşkilatlar, o cümlədən Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa İttifaqı, NATO, Türk Şurası, Guam, Avropa Parlamenti, Türkpa, eləcə də ATƏT-in Minsk qrupunun həmsədrləri, habelə çoxsaylı dövlətlər bu qondarma seçkilərin və onların nəticələrinin qanunsuz olduğunu bəyan etdilər. Çoxsaylı digər təşkilatlar və dövlətlərin bu sırada yer alması bütün dünya ictimaiyyətinin Ermənistanın işğalçı siyasətini və onun nəticələrini rədd etdiyini növbəti dəfə açıq şəkildə nümayiş etdirdi. Aralarında müxtəlif ölkələrdən olan deputatlar da daxil olmaqla ayrı-ayrı şəxslər tərəfindən verilən açıqlamalarda bütün dünyanın hazırda koronavirus pandemiyası ilə üzbəüz qaldığı bir vaxtda bu qondarma seçkilərin keçirilməsi həm də məsuliyyətsiz addım kimi dəyərləndirildi. Bu ərazi işğal altındadır. Dünya ictimaiyyəti burada baş verən heç bir hadisəni tanımır. Koronavirusun tuğyan etdiyi bir vaxtda qondarma seçki keçirmələri daha gülünc görünür. Ermənistanın özündə belə bunu tənqid edirlər. Bu qondarma seçkiləri beynəlxalq ictimaiyyət sadəcə olaraq ciddiyə almadı. Bu da onların bu hərəkətlərinin miskin bir şov olduğunu bir daha təsdiqləmiş oldu. Beləliklə, dırnaqarası seçkilərə münasibətdə dünya ictimaiyyəti bir daha rəsmi İrəvana qırmızı kart göstərərək işğalın və onun nəticələrinin heç bir zaman qəbul edilməyəcəyi mesajını göndərmiş oldu. Bununla dünya bir daha göstərdi ki, Qarabağ Azərbaycandır. Ülviyə Zülfüqar, ATV Xəbər.